Tarixlərin şahidi olan Hacıqabar rayonu abidələr diyarıdır. Azərbaycan ərazisində olan xanəgahlar arasında yüksək mövqeyə malik olan Pirsaat çayının sahilində yerləşən Pir Hüseyn xanəgahı tarix memarlıq qoruğu, qədim tariximizi və zəngin mədəni irsimizi özündə yaşadan belə abidələrdən biridir. 11-15-ci əsrlərə aid olan bu xanəgah böyük sufi şeyxi, görkəmli alim və filosof Azərbaycanda elmi fəlsəfi fikir tarixində İslam fəlsəfi dünya görüşünün formalaşmasında mühüm rol oynamış, Pir Hüseyn Şirvaninin məzara ətrafında ucaldılmış memarlıq kompleksidir. Xanəgah kompleksinə türbə, məscid, minarə, ziyarətçilərin qalması üçün binalar, tövlə, tikililəri əhatə edən qala divarları, kərvansara, hücrələr və qədim qəbrəstanlıq daxildir. Pir Hüseyn türbəsinin bütün daxili divarları və bu otağın içərisindəki qəbir sanduqəsi vaxtilə çox böyük bədii ustalıqla düzəldilmiş, kaşı sənətinin xüsusi bir növü ilə hazırlanmış ornament və yazılarla bəzəkli olmuşdur. Çox təəssüf ki, 20-ci əsrin əvvəllərində ermənilər tərəfindən buradakı kaşıların bir hissəsi uğurlanmış, 3000-dən çox əl yazması olan kitabxanası yandırılmışdır. Əsrlərin sınağından çıxmış, bugünümüzə gəlib çatan Pir Hüseyn xanəgahı 2004-cü ildə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən tarix memarlıq qoruğu elan edilmiş və bugün dövlət tərəfindən yüksək səviyyədə qorunmaqdadır. Xanəgah insanlar üçün həm ziyarətgah, həm də ümid yeridir. Buraya həm Respublikamızın müxtəlif yerlərindən, həm də xarici qonaqlar ziyarətə gəlir. Digər tarixi abidələrdən olan Udulu kəndi ərazisində Tunç dövrünə aid gün görməz müdafiə istehkamları, antik qəbrəstanlıqlar, eramızdan əvvəlki 2-ci minilliklərə aid siklopik tikililər, küp qəbirlər, orta əsrlərə aid müxtəlif kurqanlar, çoxlu sayda pirlər, müxtəlif dövrlərə aid və rayonumuzun başqa ərazisində olan qəbrəstanlıqlar, kərvansaraylar, körpülər, ovdanlar və digər abidələr burada yaşayışın çox qədim zamanlardan mövcud olduğunu və ərazidə təşəkkül tapmış İslama qədər ki və İslami inan və etiqatdan xəbər verir. Şah Abbas dövründə isə Hacıqabul gölünün şərq sahilində həcc ziyarətinə gidənlər üçün ayrıca bir kərvansaray inşa edilmişdir. Zəvvarlar həcdən gələrkən bu kərvansarayda qarşılanır və onlara həccin qəbul deyilirdi. Elə o dövrdən də həccin qəbul sözü formalaşaraq ərazi Hacıqabul adlandırılmışdır.